لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Buyurun istiyorsan her zat sana rahat ola. Zikri Fatime Zehra salamullah aleyha. İstiyorsan müşkülün hell ola. Namazı şap kıl. Yüzüğü koy torpağa din Allah. Hamının kapısı bağlıdı. Yıkılmışam sen kapıva. Bir tane derviş bize besavat dua nevis bize diye gece sağa düştü. Gedeceksen filan dağın eteğinde yeri kazacaksan özü salacaksan orada bu zikri okuyacaksan beraberce pul açata gider. İmamdan da peygamberden de Allah'tan da bir tane besavat dua nevis bize kabaktı. Baba yıkıl Allah'ın kapısına da. Yıkıl Allah'ın kapısına. Geldi mehzeri nokudaki İsfahani. Dedi ağa mücerredem korkuram günaha düşem. Neyim öyle ne bilmirem. Abi git namaz evveli vekkil. Ağa işim de yok diye. Buyur git namaz evveli vekkil. Ha filan müşkülüm var. Buyur git namaz evveli vekkil. Sen ne var Allah'ın kapısına gittin Allah seni el boş getirdi. İçi gün kılıp ağa kıldık deş vermedi daha. Hele bu rahatlığa. Oğlan işe gitsen işe evin hukum vermir. Deyir hele burada seni kabulçuluğum yoktu. İki ayın hukukunu saklayacağım. İki aydan sonra sana hele hukuk vereceğim. Hoşuma gelsin. İki gün gelip Allah'ın kapısına foru talepkar oldu. Ha vermirle neyi niye? Geç çiflen tuşku yavanlara. Vermirle geç hefçirci ile. Geç doğurruğu ile ahiretü. Geç ile koyura. Allah andı verdi babru Muhammed Ali Muhammed bizi düz yola hidayet eylesin inşallah. Bize akıbet bir xeyr eylesin inşallah. Bunlar hamısı olgudular. Hanım Zehra-i Merziye. Hazret Zehra salamullah aleyha. Pöh olgudular bizlere. Zinde canımız isteyen müvaffak olacak. Yıxılaq bu kapıyı. Bunlar fəhm edər dini bize örgədirlər. Bəsirət der kitab-ı ilahını bunlar bize örgədir. Budur dini məktəbi əhl-i beyt gerek budur. Bunlar örgəşəsin. Düz zinde canını qılıb. Düz yaşayasan. Sonra da günahı on boyun boynuna aşırmayasın. Özün düz yaşa. İştibah eləmə. Müşkülün de həll olsun. Oxudur əzizlərim. Hacay Danış Əziz ve həmçinin Hacı Behzadayı. Həsəniyə hər inşallah bəhrəmənd olacaq məhzərlərindən. Xanım əyləşib övdə. Niyə xanım Zəhra bu fədəkə gir verdi? Ha bu fədəkə ni istəyirdi xanım Zəhra? Bir de bağıdı da. Peyğəmbər bunu vermişdi xanım Zəhrayı. Niyə bunu istəyirdi? Niye vilayetten difa eləməyə əvvəl deyirdi mənim fədəkimi verin. Bax bir nəfər girə bu məscidə görə bir dənə peş namazdır. Namaz qılır. Desə ay mərdum peş namazın baxdın həm də surəsi işqallı deyəli biləməz baba çox gir vermir. Niyə qılır da. Amma gələsən deyəsən ay bala bilirsiniz bu kimdir? Bu oğru daha sizə namaz qılır. Mərdum bundan dönəllə. Xanım Zəhra geldi buyurdu mən fədək istəyirəm yanıblar oğrudurlar. Mənim malımı əlimdən alıblar. Oğrudan rəhbər olmaz, oğrudan böyük olmaz. Oğludan süzə xəlifə çıxmaz. Elə mənim haqqımı oğurlayan əlinin də xilafətini oğurlayıb. Bir xutbəyi qərra oxudu. Xutbəyi oxudu ki Əl-an bizə deyərlər, neçə milyon sən caiz öndü, 5 ayda vəxt veriyor xutbəni hifzilə, hifziləyən məri. Bə qədri, dəqiq və fəsih və bəliq xanım o xutbəni irad edib. Xutbənin ravisi kimdir? Xanım Zeynəb, 5 sinni vardı. İbn Əbbas deyir, bu xutbəni Zeynəb binti Fatımə mənə deyibdi. Bax xanım Zeynəbə, 5 sinnində o xutbə, o çətinliyə xutbəni nənəsindən rivayet edir ki, nənəm varid oldu məscidə. Üzün tuttu xəlifiyə. Buyurdu, nə tez Quranı yaddan çıxartdı. Nə tez Peyğəmbəri yaddan çıxartdı. Nə tez Qədir yadızdan çıxdı. Nə tez dindən çıxdı. Nə tez qayıtdız. Əsalət üzə ki, botpərəstidiz. Cəngi Ohodda botlar asmışdız. Köynəhləzin altından deyidiz. Peyğəmbər ölsə deyəcəyik bizi zorunan gətiribdi. Nə tez yaddan çıxartdı. Xəlifə gördü, iş bərkə çatıb imzaladı fədəki. Dedi da, haqqıdır da. Buyurdu, bəyət Süleymandan Davud irs aparmadı. Niyə deyirsiniz, Peyğəmbər irsi qoyub getməz? Mən nə cür Süleymandan Davud irs apardı?
Dedilə düzdü, Quran deyir, pəs biz də imzaladıq. Pıların xanımın övü açılırdı məscidə. Ömər o tərəfinə getdi, gəldi xanımın, kəsti qabağın, qəbalı əlində dedi, bu ələ bağına qəbalı aldı, sabah da gəlib deyəcək xilafət, oğurruyublar, bizim abrımız gedəcək. Dedi, ver, mən də onun altını imzalayayım, möhkəm olsun. Xanım baxdı, buyurdu, sən mən balalamı yetim eləm, istəmirəm, səninlə bizə xeyir gəlmə, çəkil, qoy mənim yolumu kəsmə. Qəşəh yazıb, Hacı Ənvər rəhmətli, o zalim qollarını açdı. Yolun sağı solun tutdu, kişi yol kəssə hətmən uğrətə rahı fərar olmaz. Zalim bir ayağın qoyur qabağa, xanım çəkilir dala. Bir ayağın qoyur qabağa, əlindən ala xanımın qəbaləni, xanım çəkir, ta dayandı duvara. O zalim bir cəsarət eylədi. Əlin qalxızdı qeyz ilə, bətulə vırdı bir sili. Dedi Allah, hüzüm yandı, belə suzu qudaz, olmaz. Xanım gedərdə iləşərdi əmisi Həmzənin qəbrinin üstə, deyərdi, kişi dur əyağa gör, səndən sonra bizə nələr oldu, kişi səni dün yattın durbaqlan altın, gör bizə nələr olub. Durdu əbasın zəhmətlə saldı başına, varıd oldu duduman imaməti, xanım Zeynəb qaçdı qabağına, nənəbə üzüyü niyə tutubsan mənlə? Buyurdu, yol üstündə yıxılmışdım, libasım toprağa batmış. Dedi, nənə, səlamət yol gedə hər kim libasında qubar olmaz. Nənə, aç üzücüm nə olubdur? Sən qardaşıma xatır niqabın rədd elə yüzdən. Cəmalın pərdədə qalsa məlalın aşkar olmaz. Niqabın rədd edib zəhra göründü silinin rəddi. Dedi, nənə, harda görsənim, nənə qızından üzün tuta. Körübsən, eşikdə üzvə bir möhkəm zərbə dəyə, üzün, foru gəlib, lətif bizə qoy Allah, bir də yaxlı qoy, su qoy Allah, ta o şişməyə üz. Xanım gördə bir Abdillah balaca uşaqdı, aldı qucağına, üzüm qoy dəbi Abdillahın üzünə. Yüz-yüzə qoydu Hüseyni ilə o məhkumi bəla, Qu-iya sili dəyən surətinə aldı dəva. Dedim məzlum canı vəfat mənin canı fəda. Bala hürmət etdim mənə ey seyyidi varəsdə məram. Bala borcum olsun əvəzin xuli evində çıxaram.